Bizdə bir şey vurğulamaq. Günay xanım, üzr istəyirəm. Bir də mən 2 dənə yeni mahnım hazırlanır mənim. Biri Ayelsin Balam mahnısıdır. Ünvanlı mahnısı, 2 də ünvanlı mahnısıdır. Bir də Günay xanım mənim yadımda deyil. Amma YouTube vasitəsilə baxmışam ona. 70-80-ci illərdə Azərbaycanda məhsul bayramları keçirilirdi. Bu məhsul bayramının biri də bizim Yuxarı Gözəl kəndində keçirildi. O vaxtı Allah rəhmət eləsin, ulu öndərimizin ən yaxın tanıdığı, arasında geniş ünsiyyət qurduğu bir insan var idi. Allah ona da rəhmət eləsin. Seyir Ali Sovetinin deputatı Fərzalı Abbasov. Bax, bununla görüş keçiriləndə, bu məhsul bayram görüşü keçiriləndə Bakı şəhərindən müəyyən sənətkarlar da o konsertdə iştirak edirdi. O cümlədən xalq artisti Şövkət Ələkbərova, o da oradaydı. O vaxtı bizim Həmid Abbasın sözlərinə Bəxtiyar Şərimovun musiqisinə belə bir mahnı yazılmışdı. Halal olsun Fərzalı. Belə bir mahnı. Boldur üzümün sənin, el yanında yüzü ağ. Halal olsun Fərzalı, halal olsun Fərzalı. Deyir sənə el oba. Bunu Şövkət xanımdan sonra oxumaq mənim üçün çox çətindir. Amma onun nəvəsi var, Babək Abbasov, salamlayıram ona. Mənlə bir məsləhət elədi ki, o mahnı yenidən bir yazaq, yaradaq. Müasir istildə, Çox yaxşı olar, məncə yeni nəfəs versin.